Salam qızlar, necəsiz? Hər zaman məndən öskürək üçün, qrip üçün, hər hansısa viruslara qarşı soruşursunuz ki, İlhan xanım, nə içək, nə edək? Hər kəs tərəfindən istifadə olunan, yəni həbçi tövsiyə eləyirəm. 10 dənə saşı var içində. Su ilə qarışdırıb içirsiniz. Yaxından görsədim. Tərkibində oxuyum sizin üçün. Beta-glukan, vitamin C, zencefil, propolis, sulfat, selenium var. Hansı ki, nəinki virusları, bakteriyaları öldürür, hətta immunitetimizi bərpa eləyir, qoruyur. Mütləq sınayın, hətta görəndə ki, viruslar gəzir, öncədən içməyinizi tövsiyə edirəm. 10 saşı yetərli qədərdir. Kimdə daha ciddi problemdir, öskürək daha dərində, daha pis xəstəlik keçirir, istilik və mən əlavə olaraq Lusvita tövsiyə edərdim. Lusvit həmçinin dərman preparatı sayılmır, tam təbii tərkiblidir. Öskürək, bəlğəm, quru öskürək fərqi yoxdur. Hər kəs tərəfdən istifadə oluna bilər. Deməli, tərkibində basveliya yatranın ekstraktı, passiflora meyvələrinin, gözotu çiçəklərinin, kversetin, şam ağacı qabığının ekstraktı, sarımsaq yarpaqlarının ekstraktı, trastiben, mikroyosun. Yəni gündə bir kapsul, gündə bir dənə saşı içirsiniz və gündə bir kapsul Lusvit. Yəni ayrı-ayrı da istifadə edə bilərsiniz. Bir yerdə də istifadə edə bilərsiniz. Ətraflı Google-da da adlarını yazıb oxuya bilərsiniz. Lusvit həbçi. Yəni çox möhtəşəmdir. Əsas odur ki, dərman deyil. Bilirsiniz ki, mən dərman yox, amma bioloji aktiv qidaları xoşlayıram və istifadə edirəm. Qızlar, bütün apteklərdə satışda var. Ola bilər bəzi apteklər hələ gətirməyib və yaxud bəzilərində bitib. O zaman yəni sifariş verə bilərsiniz. Bütün depolarda var. Depo aptekdə mən hər zaman etikləyirəm. Orada ümumiyyətcə həmişə hər şey var. Yəni rahatçılıqla tapıb yaxud sifariş verib istifadə edə bilərsiniz. Yalnız apteklərdə indi depo apteka sifarişləri götürür. İndi başqa apteklər bilmirəm. Yəni gedib də ala bilərsiniz. Çox bəyənəcəksiniz qızlar. Hər yaşda hər kəs istifadə edə bilər. Mən və ailəm rahatçılıqla istifadə edirik. Suya qatıb içirsiniz. Birazdan suya qatıb içəcəm, bərabər içərik. Dadı da xoşunuza gələcək. Həmçində ilk istifadədən sonra nəticəsini görürsünüz. Əsas da odur ki, dərman deyil, antibiotik deyil, heç bir zərərli maddə tərkibində yoxdur.